Hava məlumatını Sopsan Boya təqdim edir. 23 avqust Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu 34-39 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər dağlıq rayonlarda zəif duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu 35-38 dərəcə, bəzi yerlərdə 40 dərəcəyə dək, dağlarda 22-27 dərəcə isti olacaq. Havanın necə olmağından asılı olmayaraq, unutmayın ki, rəngi Sopsan qatır. Hava məlumatını Sopsan Boya təqdim etdi. Hər zaman özümüzü ən çox evimizdə güvəndə hiss edirik. Lakin harda olduğumuzdan asılı olmayaraq, bu güvəni hər yerə daşıya bilirik. Maksimum gigiyena tələb olunan hər yerdə silinə bilən antibakterial Sopsan boyaları bakteriya və nəmdən yüksək səviyyədə müdafiəni təmin edir. Sopsan antibakterial boya, istədiyin yeri güvənlə boya.